Bitirdik. İndi gedirik video malzemesi. Malzemesi. Bitirdik. Gedirik indi yemək yeməyə və videomuzu düzəltməyə. Bir eləyim onda baxsınlar. Nəsi, əlin qolun var olsun. Allah Taala sənin əziyyətini itirməsin. Çox sağ olasın. Hamımızın, cümləmizin. Bugün çox gözəl iş ərsəyə gətirdin. Hamımız komanda olaraq, komanda olaraq. Ergün. İnanıram ki, sən hər yerin donub bu dəqiqə. Allah sən var eləsin. Allah sən dostluqdan, menecerlikdən əski eləməsin inşallah. Hər zaman yanımda ol. Həqiqətən məndən əziyyət çəkdilər, dondular. Ergün işıq tutub, Emir işıq tutub. Nəsə orada make-up edib, saçımı düzəldir. Yəni həqiqətən bugün hamı bütün komanda olaraq əziyyət çəkdi, amma çox gözəl iş ərsəyə gətirdik. Allah Taala əziyyət çəkən heç kəsin əziyyətini yerə vurmasın. Biz bitirdik çəkilişi və çəkilişi bitirdikdən sonra Qubada gəldik. Axşam yeməyi yeməyə sağ olsun. Cemi də burada.